Akif. Heç nə yolda qalmışam, maşın xarab olub, bilmirəm nəyindəndir. Bilmirəm, haradasa tok tifdir, nədir, başım çıxmır məsələn. Yaxşı qocam, düzəldə bilərəm, düzəldib gələcəm. Yaxşı qadınım, davay, sağ ol. Aleyküm qardaş. Aleyküm salam. Gözəl insan, dəstəmaz otaq oradadır. Keçib rahat dəstəmaz ala bilərsən. Nə? Dəstəmaz? Hə, mən dəstəmaz alana, namaz qılana oxşuyuram, görürsən? Gördüm, əlinizi yiyirsiniz. Elə bildim, dəstəmaz alırsınız. Namazı kasıb insanlar, əlatsız insanlar qılır qardaş. Gel işinlə məşğul ol. Allah namazını qəbul eləsin, amma içərdə yer var, girib rahat namazını qıla bilərsin. Allahu Ekber, Allahu Ekber. Allah.